Bir alimdən mən bunu eşitmişəm. Deyim, mən qəzaya düşmüşdüm, müalicə olunurdum. Getdim, bir həkim məni müalicə edirdi. Diqqətimi çəkən oldu ki, görüm, həkim Quran oxuyur boş vaxtlarında. Mənim diqqətimi çəkdi, görüm, tərcümə ilə Qurana baxır filan. Üzündən zahirinə elə bir dindar qiyafəsi də yoxdur, amma gördüm ki, Quran oxuyur. Mən də gəldim, diqqətimi çəkdi, oturdum, bu ilə söhbət elədim. Dedim, necəsiz filan. Dedim, mən Quran oxuyuram, Allahın kitabı da öyrənirəm. Ondan sonra başladı yaxşı işlərindən danışmağa. Dedim, mən məsələn, həftənin bir gününü pulsuz insanları qəbul edirəm. Filan. Bunların hamısını nə üçün edirəm? Vicdanım üçün, özüm üçün. Xoş hisslər keçirdirəm, ləzzət edir mənim üçün, insanlara xidmət eləmək filan. Deyib, bu danışa, bu da ruhanidə adam sərrafıdır. Adam, insan mütəxəssisidir. Gördüm, bunda biraz özündən razılıq var. Yəni, yaxşı işlər ki, görür, öz yaxşı işlərindən razılıq var. Mən də baxdım buna ki, bu ki, doğrudan da yaxşı adamdır. Pis adam deyil, yaxşı işlər görür, yaxşı adamdır. Amma gördüm ki, bunda biraz özündən razılıq ki var. Görüm, neyniyim? Dedim ki, hə, bunlar, sən indi olmuşsan adi, normal adam. Bu ki, çox belə danışırdı. Mən dedim, biraz qazından alım bunu. Sən indi olmuşsan, sən dedim, yola ki, bu normal adamdır. Bu adam, yol bundan sonra dedim, başlayır. Dedi, bəs nə başlayır? Mən elə bilirəm ki, mən məqsədə çatmışam. Dedim, yox, sən nə üçün işləyirsən? Dedi ki, vicdanımı razı salmaq üçün. Dedim, yox, sən bilsən neyinə? Sən bir məşuqda aşıq olana, onun eşqi üçün bu işləri gör. Başqası üçün gör. Mənim vicdanımda yenə mən var. Yenə məni qatmısan bu işə. Mən qatıldısa, yolu tam gedəməyəcəksən. Yarıda dayanacaqsan. Sən gətir bunu bir məşuqda, onun sevgisi üçün elə. Görəcəksən, onda ləzzətli olur. Ləzzətli olur. Və nə qədər də eləyirsən, görəcəksən, az eləmirsən. Bax, əsas məsələ budur. Eşki gəldi ortaya, da demirsən, mən filan şey. Deyirsən ki, mən neynədim ki? O mən neynədim kinin xeyri nədir? Deyanmırsan da deməli. İstəyirsən daha artıq eləyəsən. Onda daha çox inkişaf eləyirsən. Bildin? Bir bax deyirsən, mən daha eləyirəm da. Onda diyandın sən artıq. Sən ki, razı olmursan, elədikcə daha da xəcalətli olursan, bu neynir? Bu sənə motivasiya yaradır, daha çox eləyəsən və sən inkişaf eləyirsən. Sən inkişafın yolu budur ki, kiminsə eşqinə əməl elə. Deyirəm, sən məni ayıltdın, mən elə bilirdim, adamam. Sən demək ki, mən hələ adam ola bilərəmmiş bundan başlayır ki, bu işləri gör ki, bilinsin ki, səndən adam çıxar. Sən hələ yolun heç başlanğıcına gəlməmsən, sən hələ özün üçün nəsə eləyirsən. Yaxşı işi də özün üçün eləyəndə, bu öz bir gün sönür, həvəsin olmur davamını getməyə. Yaxud da bir daha deyirəm, 5 dənə iş görürsən, 5 dənə iş görürsən, özündən razı olursan. Amma başqasının sevgisi gələndə, eşq səni vadar eləndə görürsən, eləyirsən, dərdən qabıqdan çıxırsan, görürsən, ay Allah, az elədim. Az elədim və ləzzət gəlir sənə, məşuqu və xidmət. Sevdiyi və xidmət üçün yaxşı iş görürsən və sonra da deyirsən ki, onun mənə sevgisinin qabağında mən neynəmişəm. Hey, başlayırsan xəcalətdən əriməyə, əridikcə inkişaf edirsən. Çünki istəyirsən daha yaxşı eləyəsən axı, razı deyilsən vəziyyətindən. Razı olmadıqca daha yaxşı eləməyə can atırsan və bu şəkildə də inkişaf edirsən. Yoxsa ki, vicdan üçün yaxşı iş görməklə qərbdə də var. Böyle adamlar var. Dində lazım deyil ona. Din olmasa da yaxşı adam, normal adam elə öz vicdanı üçün adamlara xeyirxahlıq eləyər. Ondan qərbdə də taparsan, şərqdə də taparsan.